İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Sanksiya məhdudiyyətləri içində ABŞ-la mübarizə aparan İranın gizli qazancının kəsilməsi İranın Bakıya qarşı sərt münasibətinin əsas səbəbidir. Bu sözlərə Xarasa Türkiyə ekspert Həsən Oqtay İran və Ermənistanın narkotik ticarəti ilə bağlı danışarkən deyib. O bildirib ki, İranın qanunsuz əlaqələri olan yeganə qonşusu Ermənistandır və Ermənistanın işğal etdiyi Azərbaycana məxsus olan rayonlar İran üçün nəfəsliyidir. Azərbaycanın işğal olunmuş torpaqlarını azad etməsi Ermənistan qədər İranı da narahat etdi və Tehran üçün gözlənilməz oldu. İran Əfqanistandan Ermənistanın narkotiki işğal altında olan Cəbrayıl və Füzulidən keçirirdi. Çünki iki partiyaları Ermənistanla sərhəddən keçirə bilməzdi. Norduz gömrüyü qapısında Rus məmurlar olduğu üçün İrana problem yarana bilərdi. Ekspertin sözlərinə görə, Azərbaycan-İsrail münasibətlərinin İranı narahat etməsi bəhanəsinin arxasında gizlənən Tehran rəsmiləri İlham Əliyevin narkotik tranziti ilə bağlı bəyanatından şoka düşüblər. İranın Azərbaycanı tənqid etməsində İsrail bəhanədir. Əsl səbəb Cəbrayıl Füzuli üzərindən Ermənistana göndərilən qanunsuz mallardır. İran inqilab keşikçiləri bu ticarətdən böyük qazanç əldə edirlər və bu mənfəətlərdən məhrum olduqda İsrail bəhanəsinin arxasında gizlənərək Azərbaycandan qarşı sərt mövqe sərgiləməyə başladılar.